Mən istəyirəm ki, övladım lider olsun, getdiyi yerdə hər zaman diqqət çəksin, hər kəsə sözü keçsin, avtoritar olsun, o deyiləndə hər kəs ona hörmət göstərsin, sevgi göstərsin və diqqət göstərsin. Mən istəyirəm, övladım aparıcı qüvvə, aparıcı ruh olsun, amma siz çox şey istəyirsiniz. Dağın zirvəsində deyil, dağın ətəyində də xoşbəxtlik lazımdır və mümkündür. İnsan mütləq içindəki daxili rahatlığı hiss etməlidir və biz bəzən öz yarımçıq qalan arzularımızı övladlarımıza məcburiyyət olaraq sanki onlara o geyimi, o donu biçmək istəyirik əyninə. Liderlik ruhunu formalaşdırmaq təbii ki, içində olan potensialı cücərməsinə şərait yaratmaq mümkündür. Amma insanın xarakteri burada çox böyük rol oynayır. Və liderlik ruhu heç vaxt kiçik yaşlarından çox da qabarıq özünü göstərmir. Yəni, bugün sinifdə çox lider olan bir uşaq illər sonra həyatda daha başqa səmtlərdə, heç də liderlik tələb olunmayan sahələrdə işlədiyini görür. Və ya çox sakit, içinə qapanıq bir uşağın illər sonra çox böyük bir aparıcı qüvvəyə malik olduğunu, çox yüksək statuslarda çalışdığını görə bilirik. Yəni, liderlik ruhu zamanla birinci ailənin uşağa müsbət motivasiya verərək, uşağı həvəsləndirərək, sən daha zəifsən, digəri səndən daha güclüdür, bax, uşaqları bu şəkildə hökm sür kimi uşaqlara təzyiq göstərmək olmaz. Sadəcə uşağımızın davranışlarına dəstək verməmiz lazımdır. Yəni, lideri ruhu olması üçün uşağın birinci olaraq özünə güvəni tam olması lazımdır. Lideri üçün özünə güvənməsi və bu yolda insanları özünə tabi etməyi öyrənməlidir. Bunun üçün səlis nitqi olmalıdır, öz fikirlərini aram şəkildə, uyğun şəkildə danışmalıdır. İkinci olaraq, etik qaydaları bu uşaqlar çox yaxşı bilməsi lazımdır. Mütləq çalışmaq lazımdır biz öz övladlarımıza. Sosial cəmiyyət içərisində necə davranış qaydalarını, etik qaydaları öyrətməliyik. Çünki belə insanlar cəmiyyət içərisində daha tez parıldayıb, daha çox diqqət çəkə bilir. Yəni, mədəni insanlar, təhsilli insanlar, özünə güvənli insanlar. Bu xüsusiyyətləri, yəni uşağa lider ol deməklə lider olunmur. Birinci biz övladımızda bu xüsusiyyətlərinə dəstək verməliyik, təhsil həyatında uğurlarına diqqət etməliyik. Çünki biz bilirik ki, bugün cəmiyyətdə bəzən yanlış liderlər də ola bilir və ya yanlış istiqamətdə yönləndirən liderlər ola bilir. Xüsusən də təhsildən yayınan uşaqlarda daha çox davranış bozğunluqları, dələduzluğu üzə çıxır. Onun üçün də çox diqqət eləməmiz gərəklidir ki, bu xüsusiyyətlərə bunları nəzərə alarsınızsa, demək olar ki, kiçik bir, balaca bir lider yetişir evinizdə.